Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Kürdəmirdə ağır yol nəqliyyat hadisəsi baş verib. Viralaz xəbər verir ki, rayon sakini 1992-ci il təvəllüdlü Umudov Əflatun Əflan oğlunun idarə etdiyi Mercedes markalı avtomobil Zəyli kəndi ərazisində aşıb. Bir neçə dəfə yuvarlanaraq əkin sahəsinə düşən maşının sürücüsü ağır xəsarətlər alıb. Avtomobildə olan sərnişinlər 1984-cü il təvəllüdlü Ceyhun Ağanəzər oğlu Xanaliyev, 1993-cü il təvəllüdlü Toğrul Hikmət oğlu Xanaliyev və 1982-ci il təvəllüdlü Süleyman Qarakişi oğlu Əhmədov hadisə yerində vəfat edib. Vəfat edən şəxslərdən Ceyhunla Süleyman Bacanaq olublar. Sürücü Umudov Əflatun ağır vəziyyətdə Bakıya aparılıb. Faktla bağlı araşdırma aparılır.